İngilis dili video dərsləri silsiləsinin növbəti dərsi ilə sizlərlə mən Nicat Vəliyevəm mə, əziz dostlar. Bu dərsimizdə biz ingilis dilində çox geniş istifadə olunan present perfect və past simple zamanları arasındakı məna fərqi ilə tanış olacağıq. Və bu məna fərqi sizin üçün çox önəmli olmalıdır əziz dostlar. Çünki Bir az öncədə dediyim kimi, həm present perfect və həm past simple ingilis dilində həddindən artıq geniş istifadə edilir və düzdür, bəzi hallarda present perfectin yerinə past simple istifadə edə bilsəniz belə, bəzi hallarda mənanı tam ötürmək üçün bunlar arasındakı fərqi siz dəqiq bilməlisiniz, əziz dostlar. Gəlin dərsimizə başlayıq. Əz dostlar, base present perfect və past simple arasındakı fərqlə English Grammar in Use kitabının 13-cü unitində tanış olacağıq. Gəlin baxaq, görək bunlar arasındakı fərq nədir. İlk öncə gəlin biz Azərbaycan dilində bu hərəkə zamanını necə fərqləndirdik, onunla tanış olaq. Gəlin past simple-dan başlayıq. Past simple subject felin 2-ci forması ilə düzəlirdi və Azərbaycan dilinə tərcümədə adətən d, di, du, dö şəkilçilərini verirdi və hərəkətin keçmişdə olub tamamlanmasını göstərirdi. Məsələn, mən deyirdim ki, mən evə gəldim, əziz dostlar. Mən evə gəldim deyirəmsə, burada hal-hazırda haradayam? Mən bunu bilə bilmərəm. Çünki mən evə gəldim artıq oldu, bitdi ə və evə gələndən sonra harasa getmişəmmi bunu bilmək olmaz. Amma mən deyirəmsə, mən evə gəlmişəm, gördüyünüz kimi adətən ə, present perfect ə, mış üp şəkilçilərindən də istifadə edirdi. Bu zaman artıq mən bilirəm ki, ə, mən hal-hazırda evdəyəm. Çünki present perfect-in açıqlanması isə belədir. Keçmişdə olub nəticəsi indiki zamana təsir edən hərəkətləri bildirən cümlə quruluşu. Present Perfect əziz dostlar, ə, ingilis dilində subject have has və felin 3-cü forması ilə düzəlirdi. İndi gəlin bunlar arasındakı məna fərqini kitabda da nəzərsalaq. Tom is looking for his key. Tom öz açarını axtarır. Gördüyünüz kimi burada present continuous zamanı istifadə olunmuşdur. Subject əmizalardan biri, felin ing qəbul etmiş forması. Ə, daha sonra deyir ki, He can't find it. O onu tapa bilmir. Söhbət açardan gedir əziz dostlar. Yəni açarı Tom tapa bilmir. He has lost his key. O açarı itirmişdir. Yəni nəticəsi göz qabağındadır əziz dostlar. Yəni itirmişdir və məs buna görə də tapa bilmir. Bu present perfect oldu sizin üçün. This means that uh, he doesn't have his key now. Bu o mənağa gəlir ki ə o hal-hazırda açara sahib deyil. Gəlin buna baxaq. 10 minutes later. 10 dəqiqə sonra. Now Tom has found his key. Ə indi Tom açarını tapmışdır. He has it now. İndi bir dəqiqə hal-hazırda Tom açara sahibdir. Has he lost his key? O açarını itiribmi? No. He has found it. Yox, o onu tapıbdır. Did he lose his key? O açarını itirdi. Yes, he did. Bəli, itirdi. Bax gördüyünüz kimi, has he lost his key desəniz, gördüyünüz kimi bu present perfect-in sual formulasıdır əziz dostlar. Bu o deməkdir ki, o açarını itiribdirmi? Yəni hal-hazırda da açarı onda deyilmi? siz cavabında yox deyirsiniz çünki o açarını tapıbdır artıq açar ondadır amma mən desəm did he lose his key o açarını itirdi burada isə o açarı ə keçmişdə itirdi və sonra tapdı bəlkə də, bəlkə də tapmadı, amma burada keçmişdə olub bitib artıq indiki zamanla heç bir əlaqəsi olmayan məsələdən söhbət açırıq. Yes, he did. Bəli, o tapıbdır mənasında istifadə olunur əziz dostlar. He lost his key. Gördüyünüz kimi, burada isə bizim past simpleımızdır. But now he has found it. Amma indi O tapmıştır. Burada ise present perfect'ten yeni istifade etmiştir. Gördüğünüz gibi subject, fail'in ikinci forması olan past simple zamanımızda, özüz dostlar, ə pis həmin hərəkəti edirik və o hərəkət artıq keçmişdə qalır. Yəni indiki zamana heç bir əlaqəsi yoxdur. Yenə də deyirəm Azərbaycan dilində adətən d şəkilçisinə qarşılıq gəlir. Hər zaman yox, amma adətən bu belə olur. Mən açarı itirdim, açarı tapdım. Yəni itirdim, daha sonra nə baş verdi bilinmir. Yəni bu hərəkət tamamlandı artıq. Bəlkə də daha sonra tapmışam, bilmirəm. Amma mən Əvin açarını itirmişəm deyirəmsə, əziz dostlar, bu o deməkdir ki, mən o açarı hal-hazırda da itirmişəm. Yəni bu dəqiqədə o açar məndə deyil. Məhz buna görə də bes present perfect-də keçmişdə baş verib, nəticəsi indiki zamana təsir edən hərəkət deyir, əziz dostlar. Gəlin bura baxaq. Deyir ki, the present perfect something has happened Yəni present perfectin e, formulasında göstərir. Subject, have has, felin 3-cü forması. E, present perfect is a present tense. Present perfect indiki zamanlardan biridir demək istəyir əziz dostlar. Yəni burada indiki zamanla əlaqə vardır. It tells us about the situation now. O bizə hal-hazır ki Situasiyadan bəhs edir, əziz dostlar. Gördüyünüz kimi, yəni hər hansı bir hadisə keçmişdə baş verdi, amma situasiyası nəticəsi indiki zamana təsir edir. Baxın, bu bizim present perfectimizdir. Tom has lost his key. Tom açarını itirmişdir. He doesn't have his key now. O açara malik indi deyil, əziz dostlar. Uh, the past simple something happened past simple isə yəni subject felin ikinci forması tenses only about the past yalnız keçmiş zaman haqqında danışır if somebody says tom lost iski əgər kimsə deyirsə tom açarı itirdi we don't know whether he has the key now or not biz bilmirik ki Uh where there biz bilmirik o tapıb mı məşəhətsinadətən qarşıçıya gələcəkdə öyrənəcəyik biz bunu. He has the key now or not? Biz bilmirik ki o açara malikdirmi ya yox. Əziz dostlar, yəni keçmişdə gördüyünüz kimi oldu, bitdi. Hal-hazırkı zamanla past simple-ın heç bir əlaqəsi yoxdur. We know only that he lost it at some time in the past biz sadəcə onu bilirik ki o keçmişdə nə vaxtsa bunu itirdi yəni ki indi bir dəqiqə situasiyaya bunun necə təsiri var biz bunun haqqında məlumata malik deyilik compare present perfect and past simple. Uh, present perfect ilə past simple-ı gəlin müqayisə edək. Uh, subject deməli, have hə, feilin üçüncü forması idi present perfect, past simple subject feilin üçüncü forması əsl anlamıtmırıq. They have gone away. Onlar xaricə gediblər. Yəni bu o deməkdir ki, onlar xaricdədirlər, yəni indi bir dəqiqə hal-hazırda ordadırlar. They will be back on Friday. Onlar ə, cümə günü geri qayıdacaqlar. They are away now. Onlar hal-hazırda xaricdədirlər, əziz dostlar. They went away. Onlar xaricə getdilər. But I think they are back at home now. Onlar xaricə getdilər Ə, amma bax burada gördüyünüz kimi subject felin ikinci forması past simple istifadə olunmuşdur. But I think, amma mən düşünürəm ki, they are back at home now. Onlar artıq evdədirlər. Baxın burada ə, yəni deyir ki, indiki zamanla heç bir əlaqəsi yoxdur. Getdilər, bəlkə də gəldilər, bilmək olmaz biz bunu not they have gone away. Yəni they have gone away deyə bilmək, çünki they have gone away desək, bu artıq o mənaya gələrdi ki, hal-hazırda da onlar xaricdədirlər. It has stopped raining now. İndi yağış yağmaq dayanıbdır. Yəni yağışın yağmaqı indi bir dəqiqə dayanıbdır, əziz dostlar. So we don't need the umbrella. Beləliklə Ə bizim çətirə ehtiyacımız yoxdur. It's, it is not raining now. İndi hal-hazırda yağış yağmır. It stopped raining ə, for a while. Bir müddət idi ki, yağışın yağması dayandı. But now, amma indi it's raining again. Yenidən yağış yağır. Yəni burada dayandı, amma yenidən başlaya da bilər, başlamaya da bilər. Yəni indiki zamana heç bir əlaqəsi yoxdur gördüyünüz kimi. Əziz dostlar, not it has stopped. Yəni it has stopped deyə bilməzsiniz artıq. Gəlin davam edək. You can use the present perfect for new or recent happenings. Siz deyirsiniz ki, present perfect-dən ə, yeni və ya hələ son vaxtlar baş verən hadisələr haqqında istifadə edə bilərdiniz. I have repaired the washing machine. E, gördüyünüz kimi, I have repaired the washing machine. Mən paltaryan maşını e, təmir etmişəm. Gördüyünüz kimi uşaqlar, it's working now. İndi bir dəqiqə ha, hazırda işləyir. Yəni təmir etmişəm, nəticə göz qabağındadır. Bəs buna görə də deyirik ki, e, son zamanlarda baş verən və nəticəsi artıq göz qabağında olan hadisələr üçün biz present perfect-i istifadə edirik. Hana has had a baby. Hannahın uşağı dünyaya gəlibdir. Buradakı had əziz dostlar əsas feildir. Have a baby. Yəni uşağa malik olmaq, uşağı dünyaya gəlmək mənasını verir əziz dostlar. Burada Hannahın övladı dünyaya gəlibdir. Uh, it's a boy. O oğlandır. That's great news. Bu uh, möhtəşəm uh, xəbərdir əziz dostlar. Burada deyilibdir. Usually you can also use the past simple. Aidətən siz həmçinin past simple-dan da istifadə edə bilərsiniz. I repaired the washing machine. It's working. Okay now. Uh, mən uh, paltaryan maşını uh, təmir etdim. İndi hal-hazırda o yaxşı işləyir. Əz dostlar, yəni yenə də deyirəm, ə, bunu siz istifadə edə bilərsiniz. Bir problem yoxdur. Ə, amma ə, şəxsən dilinizin gözəlliyi üçün ə, mütləq ə, present perfecti lazım olan vaxtda, lazım olan yerdə istifadə edin. Use the past simple, not the present perfect for things that are not recent. Deyir ki, past simple-dan siz ə, istifadə edin ə, for things Elə şeylər üçün the not recent, son vaxtlar baş vermən, o oh, new və ya da yeni. Yəni adətən past simple-ı siz yaxşı olar ki, yeni olmayan bir şeylər üçün istifadə edəsiz. Yəni past simple-ın əsas istifadə yeri bax budur, keçmişdə oldu, bitdi, artıq nəticəsi indiki zamanla heç bir əlaqədə deyil. Yəni ki, ə, artıq ə, o zamanın indiki zamana heç bir aidiyyəti yoxdur. Burada bizə ə pass to be təqdim edilmişdir. Mozart was a composer. Mozart bəstəkar idi. Gördüyünüz kimi artıq keçmişdə, keçmişdə hərəkətsiz cümlələrdən bəhs edir əziz dostlar. He wrote more than 600 pieces of music. O 600 musiqi parçasından çox musiqi yazdı. Gördünüz kimi yazdı oldu bitti. Yazmışdır deyə də tərcümə edə bilərik biz Azərbaycan dilində. Yani burada hadise geçmişte oldu ve tamamlandı. Burada gördüğünüz wrote, subject ve fiilin ikinci forması, write, wrote, written yani e, kaydasız fiil olan write'ın e, ikinci formasıdır. E, gelin devam edelim. My mother grew up in Italy. Benim anam e, İtalya'da Büyüyüptür aziz dostlar gördüğünüz gibi. Yani büyüdü bitti artık. Benim anam e, İtalya'da büyüdü e, ve artık o yetişkin bir kadındır. E, burada e, ne diyeyim e, past simple'dan istifade ediptir. Yani burada siz atıp e, present perfect istifade edeceğiz. Düzgün olmazdı. A, compare müqayisə edin. Somebody has invented a new type of washing machine. Kimse Yeni bir növ e, paltaryan maşını icad edibdir. Gördüyünüz kimi, e, son zamanlarda bu baş veribdir, icad edibdir e, və artıq bazara buraxılacaqdır, gördüyünüz kimi. E, burada biz present perfect-dən istifadə edirik. Subject has felin 3-cü forması. Who inventing the telephone? Kim telefonu icad edibdir? Yəni icad etdi, yəni keçmişdə Ə, e, bu arada Graham Bell olmalıdı, səhv etmirəmsə bu. Yəni keçmişdə e, kim e, icarə edibdir bu telefonu, onun haqqında danışır əziz dostlar, onun sualını verir sizə. Gəlin davam edək. We use the present perfect to give new information. Biz present perfect-dən istifadə edirik ki, önümüzdəki insana yeni e, məlumat və rəy. But if we continue to talk about it. Uh, we normally use the past simple. Yok əgər biz onun hakkında danışmağa devam ediriksə o yeni informasiya hakkında aziz dostlar. O zaman biz past simple'dan istifadə edirik. Gəlin Oh, I have burnt myself. Oh, mən ə, özümü ə, odda, ocaqda, hər hansı bir şeyde yandırıp da, aziz dostlar. Ondan bahsedir. edir. Burn, burnt, burnt. burnt. How did you do that? Sən bunu necə etdin? Gördünüzsə A deyir ki, mən yandırdı müəllimi tutaq ki. E, Məsəf burada mənim özüm deməkdir əziz dostlar. E, B isə soruşur ki, e, sən bunu necə etdin? Yəni e, bu artıq görürsüz e, past simple da sualına vermişdir. Yəni çünki bu məsələ haqqında danışmağa e, davam edirlər. E, I picked up a hat. E, pick up əziz dostlar götürmək deməkdir ə deyir ki mən isti qab qaçaq diş qab qaçaq deməkdir əziz dostlar mən isti bir qab götürdüm gördünüz ki artıq burada present perfect-dən istifadə etmir burada artıq past simple past simple-də davam edir əziz dostlar bir də onu deyim ki past simple adətən bunu daha öncəki dərslərdə də demişdim səhv etmirəmsə yenə də xatırlatmaqda yarar var past simple-dən istifadə olunur hərəkət ardıcılığı ilə. Məsəl üçün mən deyirəm ki, mən isti qabı götürdüm, əlimi yandırdım, daha sonra əlimi bantladım və yaxud da əlimi soyuq suya qoydum və s. Gördüyünüz kimi, bu hallarda biz əgər hərəkət ard-arda arda baş veribdirsə, o zaman biz past simple-dan istifadə edirik. Amma present perfect-də belə bir seçim bizdə yoxdur. Look Somebody has spilled uh, something on the sofa. Bax, kimsə spill tökmək deməkdir əziz dostlar. Divana uh, nəsə tökübdür. Uh, bax, uh, kimsə divana nəsə tökübdür. Gördüyünüz kimi artıq göz qabağındadır nəticə. Ə, və o tökülübdür artıq ə, və gəlin görək necə davam edir bu dialoq. Well, it wasn't me. Belə ki, bu mən değildim. Burada artıq ə, pass ə, to vidən istifadə edib, I didn't do it. Mən bunu etmədim. Gördüyünüz kimi, artıq həmin hadisə haqqında danışmağa davam ediriksə biz past simple-dan istifadə edəcəyik yəni dostlar. Deməli, əziz dostlar, present perfect və past ə, arasındakı fərqi ə, növbəti unitdə də vermişdir bizim English Grammar in Use kitabımız. Gəlin bu unitlə də tanış olaq. We do not use the present perfect I have done when we talk about a finished time. Bir bitmiş bir vaxt haqqında danışarkən, yəni hərəkətin tamamlanması haqqında danışarkən, present perfectdən istifadə etmirik. Yesterday, last year, 10 minutes ago. Yəni dünən, keçən il, 10 dəqiqə bundan əvvəl. We use a past tense. Bunun yerinə biz uh, past simple-dan istifadə edirik, əziz dostlar. It was very cold. Burada biz uh, past to be görürük, əziz dostlar. Yesterday dünən. Uh, it was very cold yesterday. Dünən çox soyuq idi. Uh, Paul and Lucy arrived 10 minutes ago. Ə burada isə past simple-dan istifadə etmişdir. Paul və Lucy 10 dəqiqə əvvəl çatdı. Əziz dostlar, əslində yenə də xatırladıram sizə. Past to-bunun özü də əslində qrammatikada past simple-ın bir hissəsi gedir və məs buna görə də siz English Grammar in Use kitabında past simple haqqında danışarkən test-test past to-bilərində verildiyinin şahidi ola bilərsiniz deməli Paul Valusi 10 dəqiqə əvvəl çatdı. Artıq çatdılar. Bitdi bu hərəkət. Did you eat a lot of sweets when you were a child? Əzizuşa deyir ki, sən çoxlu şirnilər yedin when nə vaxt ki you were a child. Burada bizim past simple-ın sual formulası when nə vaxt ki deməkdir. Daha sonra isə Əziz dostlar, past to be-dən istifadə edilmişdir. Nə vaxt ki sən uşağdın, sən uşaq olanda ə, çoxlu şirnilər yedin və ya hələ yemisənmi deyə Azərbaycan dilində tərcümə edə bilərdik biz bunu. Amma esas hərəkətin mahiyyəti dəyişmir, keçmişdə oldu, bitdi yəni artıq. I got home late last night. Mən dünən evə gec çatdım. Get, get ə, əldə etmək mənasını versə də əziz dostlar, et çatmaq mənasını da verirdir və ikinci forması got olacaqdır. Britaniya ləhcəsində üçüncü forması yenə got olacaq, Amerikanda isə üçüncü forması gotten olaraq gəlir əziz dostlar. Amma biz ingilis dilinin Britaniya ləhcəsinə sadiq qaldığımız üçün hələ ki bunu elə get got got olaraq da cümlələrimizin tərkibində istifadə edəcək. Burada bizim past simple-ımız vardır əziz dostlar. I was very tired and went straight to bed. Burada 2 dənə hərəkət vardır. I was very tired. Burada subject, to be və bundan sonra isə adjective istifadə olunmuşdur. Past to bedir əziz dostlar. Mən çox yorğun idim. Keçmişdə hərəkətsiz cümlədir. And və went straight to bed və get dem düz yatağa. Gördüyünüz kimi felin ikinci formasından istifadə etmişdir əziz dostlar. Bir problem burada yoxdur. Yəni past simpledir. Use the past to ask when or what time. When və what time sualları ilə yaxşı olar ki, siz yalnız past simple-dan istifadə edəsiniz əziz dostlar. Bəli, xatırlayın ki, when nə vaxt deyəndə siz əsla perfect zamanla sual verə bilməyəcəksiniz. When nə vaxt deməkdir? What times-a yenə nə vaxt deməkdir? Amma saatı burada soruşur. Saat neçədə də deyə bilərsiz buna siz. Tərcümə zamanı When did your friends arrive? Arrive çatmaq deməkdir, əziz dostlar. When, WH question, yaddınızdadırsa WH question sual verəndə öndə istifadə olunurdu. Daha sonra did, daha sonra your friends subject olacaqdır, sonra felin birinci forması arrive. When did your to arrive. Sənin dostların nə vaxt chatdı? Əziz dostlar, vsə, gördüyünüz kimi chatdı oldu, bitdi. What time did you finish work? Ə, nə vaxt, yəni saat neçədə sən işini bitirdin? Yəni when və what time ilə çalışın yalnız past simple sualı qurun. Bu present perfectdə when və what time ilə sual qura bilməzsiniz. Ə, və when yadda saxlayın ki, sizin ə, nə vaxt sözünüzə qarşı olacağı Azərbaycan dilində what time isə saat neçədə mənasını verir. Compare müqayisə edin. Tom has lost his key. Tom açarı itirmişdir. He can't get into the house. O evə girə bilmir. Burada isə yenə də modal feldir. E, Gələcəkdə öyrənəcəyimiz. Burada gəlin görək nədir? Tom lost his key yesterday. Dünən o Tom açarı itirdi. He couldn't get into the house. O evə girə bilmədi. Bəlkə indi evə girə bilib. Biz bunu bilmirik. E, amma o dünən bu hərəkəti edə bilməmişdi. Is Carla here or has she left? Carla buradadır yoxsa o buranı tərk edibdir? Əziz dostlar, yəni gördüyünüz kimi is Carla here, e, gördüyünüz kimi burada biz e, present to be cümləmizin e, sual formasından istifadə etmişik. E, daha sonra have has, daha sonra subject, daha sonra felin 3-cü forması. Sonra davam edirik evented Carla leave. Carla nə zaman tərk etdi? Baxın, burada deyir ki, Carla tərk edibdir. Yəni nəticə göz qabağındadır. Biz Carla-nı görə bilmirik, amma Carla nə zaman tərk etdi deyiriksə, bəlkə də Carla geri qayıtdı. İndi soruşur ki, nə zaman tərk etdi və geri qayıtdı. Yəni burada bizim past simple-ımızda hərəkət keçmişdə oldu, bitdi, artıq indiki zamana heç bir əlaqəsi yoxdur. Gəlin yenə müqayisə edək present perfect have done i have done a lot of work today deməli i have done a lot of work today e, mən bu gün çoxlu iş görmüşəm a e, lot of azı dostlar çox deməkdir e, mən bu gün çox iş görmüşəm gəlin görək past simple da i did a lot of work yesterday mən dünən so iş gördüm gördüm oldu bitti artıq əziz dostlar we use the present perfect for a period of time that continues until now biz present perfectdən istifadə edirik indiyənə kimi davam edən hərəkətlər üçün əziz dostlar for example today this week since 2010 bu gördüyünüz kimi yəni bu gün ə bu həftə 2020-ci ildən bəri ə, gəlin baxaq görək burada nə deyir We use the past simple for a finished time in the past. Əbiz past simple-dən isə keçmişdə bitmiş, yəni artıq ə, tamamlanmış zaman üçün istifadə edirik. Maraqlı burasıdır ki, Azərbaycan dil qrammatikasında present perfectnin adı indiki bitmiş zaman gəlir. Yəni əslində isə bitmişlik, tamamlanmışlıq bizdə aiddir past simple-a. Məs buna görə də mən tələbələрыма əsla zamanların adlarını Ə, Azərbaycan dilinə çevirməməyi ə, məsləhət görürəm. Gəlin burdakı cümlə nümunələrinə baxaq. It hasn't rained this week. Bu həftə yağış ə, yağmayıb. Yəni gördüyünüz kimi ə, quraqlıqdır. Yağış yağmayıb bu həftə. Yəni indi də hal-hazırda yağış yoxdur. It didn't rain last week. Keçən həftə yağış yağmadı. Ha, hə, bu həftə yağış yağdı mı? Bilmirik. Gördüyünüz kimi əziz dostlar, burada zaman oxunda da göstərməyə çalışıbdır. Yəni oldu, bitdi. İndiki zamanla əlaqəsi varmı? Yox, yoxdur. Burada isə today. Today unfinished. Yəni tamamlanmayıb. Bu gün tamamlanmayıbdır. Yəni indiyənə kimi bu hərəkət olubdur, e, amma bu gün tamamlandı. Bəlkə günün e, necə deyim, qalan hissəsində başqa bir hərəkət baş verəcəkdir. Bunun tamaman əksisi olacaqdır, amma Ə, hələ ki ə, dediyimiz situasiya olduğu kimi qalmaqdadır. Nə demək istəyirəm? Deyirəm ki, tutaq ki, it hasn't rained this week bu həftə yağış yağmayıbdır deyirəm. Səbəb ki də həftənin ə, mən cümə günündəyəm və artıq şənbə günü gözlü yağış yağacaqdır. Amma cümə günündə mən deyirəm ki, bu həftə yağış yağmayıbdır, əziz dostlar. Yəni hadisə dəyişə bilər ə, bizim present perfectimizdə. Have you seen Anna this morning? Bu hə səhər sən Ananı görmüsənmi? It It is still morning now. Hələ də səhərdir. Roblox-un ki, bir azdan görəsən, bilmək olmaz, amma görüb görmədiyini soruşur. It's not afternoon or evening deyəcəyək bu nə cümləsidir. Did you see Ana this morning? Sən ananı ə bu səhər gördünmü? Yəni artıq səhər bitdi bizim üçün. Ananı görüb artıq bu səhər sən ananı bir də görə bilməsin. Mümkün deyil artıq. Yəni çünki səhər bitdi, həmin dediyimiz zaman dilimi tamamlandı artıq. Have you seen Ben recently? Son vaxtlar sən beni görmüsənmi? In the last few days or weeks. Yəni ə son ə, bir neçə gün gündə və ya xodda həftədə. Gördüyünüz kimi burada present perfectlə sual vermişdir. Ə, yəni ki, bu hələ günlər davam edir. Ola bilsin ki, sən görəsənlə günü sabah. Burada isə də did you see Ben on Sunday? Sən bazar günü bəni gördünmü? Artıq gördünsə oldu bitdi. Görməmisənsə artıq o da oldu bitdi. Yəni artıq bazar günün bir daha geri qayıtmayacaqdır. I've been working here uh, since uh, 2010. Əziz uh, dostlar, burada bizim uh, present perfect continuous zamanımızdır. Bu present perfect continuous zamanını gələcəkdə keçəcəm. Hələ ki, gəlin uh, bu cümləni biz pass keçək. Çünki uh, Present perfect uh, continuous zamanında belə bir açıqlama var idi. Keçmişdə başlayıb hal-hazırda da davam etməkdə olan hərəkətləri bildirirdi. Bunu gələcəkdə göstərəcəm sizə əziz dostlar. Ona görə mən bu sektoru pass keçirirəm. Gəlin görək burada nə deyir. I don't know where Liz is. Mən bilmirəm Liza haradadır. I haven't seen her. Mən onu görməmişəm. Burada ise de was Lisa at the party. Lisa de idi. Burada ise past to On Sunday, pazar günü. I don't Think sir, so. mən elə düşünmürəm. I didn't see her. Mən onu görmədim. Gördüyünüz kimi, burada görməmişəm deyir. Burada isə party artıq keçmişdə oldu, bitdi. Mən onu görmədim deyir, əziz dostlar. Fikir verdiyiniz kimi, arada həqiqətən də fərq vardır. We have been with Abu Da yenə present perfect continuous zamanıdır. Bu zamanı da gəlin keçək. Gəlin bura baxaq. Jack lives in Los Angeles. Jack Los Angeles-da yaşayır. Burada gördüyünüz kimi əziz dostlar, mən present simple-dan istifadə etmişəm. Subject felin s-qa iləlaşmış forması. He has lived there for 7 years. O 7 ildir ki, orada yaşayıb. Gördüyünüz kimi 7 ildir ki orada yaşayır. Burada for üçün mənasını vermir əziz dostlar. Həyatda saxlayın. Present perfect olsun. Daha sonra gələcəkdə keçəcəyimiz present perfect continuous zamanı olsun. Burada for üçün mənasını verəcəkdir əziz dostlar. Jack lived in New York for 10 years. Jack New Yorkda 10 il yaşadı. Yəni oldu, bitti artıq. Now he lives in Los Angeles. İndi o Los Angeles-da yaşayır. Gördüyünüz kimi artıq orada yaşayııbdır. Müəyyən bir müddət keçmişdə, e, yəni olubdu, bitibdi həmin hərəkət. E, İndi isə e, onun yaşama yeri Los Angeles. Burada isə yenə biz e, gördüyünüz kimi e, present simple-dan istifadə etmişik. I have never uh, read a horse Mən heç vaxt at sürməmişəm. Xatırlayırsınızsa biz deyirdik ki, present perfect zamanı bizim keçmiş təcrübələrimizdən də danışacaqdır, əziz dostlar. Yəni keçmiş təcrübələr deyəndə həyatımızda nə vaqsa hər hansı bir şeyin baş verib və ya xodda baş vermədiyini də biz present perfect-lə deyə bilərdik. Bunun üçün nə vədən istifadə edirsiniz, əziz dostlar, adətən? Yəni ə, siz sanki Təsdiq cümləsi qurulmuş kimi subject have has felin 3-cü formasını qurursunuz və subject have has-in arasında isə never-dən istifadə edirsiniz. I have never ridden a horse. Mən heç vaxt bir at sürməmişəm. I never rode a bike when I was a child. Mən uşaqlıqda heç vaq vələs evət sürmədim. Yəni keçmişdə artıq bu hərəkət oldu, bitti. Mən bir daha uşaq olası deyiləm. Artıq qaydırıb bunu ə, düzəldəsi deyim. Amma burada isə, əziz dostlar, ola bilsin ki, mən gələcəkdə nə vaqsa at sürüm, ə, bu ə, imkanlar daxilindədir. Amma indiyənə kimi hələ ki bu baş verməyibdir. It's the last day of your holiday. Bu sənin tətilinin sonuncu günüdür. You say, sən deyirsən, it has been a really good holiday. Bu möhtəşəm bir tətil oldu, oldu kimi də tərcümə eləyə bilərsiniz əslində. I've really enjoyed it. Mən həqiqətən ondan zövq qaldım. Baxın, burada artıq Ə, dediyim kimi ıb məmnuş şəkilçiləri ilə siz tərcümə edə bilmirsiniz çünki ə, burada artıq situasiyadan asılı olacaqdır tərcümələrimiz ə, amma biz ə, necə tərcümə edə bilərik biz bunu yəni nəzərə alaraq ki axırıncı günümüzdür artıq yekunlaşmaq üzrədir amma tam yekunlaşmamışdır və məs buna görə də biz hələ ki present perfect-dən istifadə edirik I've really enjoyed it mən həqiqətən ondan zövq qaldım gördüyünüz kimi burada da biz ə, də şəkilçi kimi ə, tərcümə etmişik. Amma ə, gəlin leksik mənaya, yəni leksik mənada deyir ki, yəni mən həqiqətən də zövq aldım. Bəlkə də yəni necə deyim, axırıncı günündə elə bir bərbad hadisə baş verəcəkdir ki, ə, bunun zövq qalması, yəni tamamilə burnundan gələcəkdir. Amma hal hazırda o ondan zövq alıbdır bu vaxta qədər. Onu deməyə çalışır. Gəlin davam edək. After you come back from holiday you say sən tətildən artıq qaydandandan sonra deyirsən it was a really good holiday bu möhtəşəm tətil idi fikir verdiyiniz kimi artıq bu past to be idi. Vəşə artıq tamamlandı. Biz dəqiq bilirik ki bu möhtəşəm tətil idi. Bunu dəyişəcək heç nə yoxdur. I really enjoyed it həqiqətən mən bundan zöv qaldım. Gördüyünüz kimi burada da biz Past simple-dən istifadə etmişik. Subject felin ikinci forması, really kimi bəzi sözlər, yenə də deyirəm, ola bilsin ki, əsas felin önündə istifadə edilə bilsin. Bunun heç bir problemi yoxdur, əziz dostlar. Present perfect və past simple arasındakı məna fərqini daha da möhkəmləndirdiyimiz bu dərsimizin də sonuna çatdıq, əziz dostlar. Ümidvaram, sizin üçün kifayət qədər faydalı dərs oldu. Gələndə də görüşməyəcəyik. Sağ olun, sağlamat qalın. Sizlərlə mən Nicat Vəliyevim.